təbii rəhbəri və baş dirijor Azərbaycan Respublikasının Əməkdar Oyuncu Sənəti xadimi Profesor Ağaverdi Paşayev. Xarmeyizdir, Azərbaycan Respublikasının Əməkdar Oyuncu Sənəti xadimi Sevil Hacıyeva. Baritmeyizdir, Azərbaycan Respublikasının Əməkdar Artisti Xalvar Bəşirov. Səyid Rüstamov, Azərbaycan Süvidası. Salistlər, Azərbaycan Respublikasının Xalq Artisti Cəmilə Bayrağova və Azərbaycan Respublikasının Əməkdar Artisti Xalvar Bəşirov.
Sen sezon.